Vətən müharibəsi şəhidləri heç vaxt unudulmayacaq. Onlar hər zaman qəlbimizdə qalacaqlar. Bu münasibətlə Aqstafa şəhər 1 saylı məktəbdə Şəhid Nihad Abdullayevin anım mərasimi keçirilib. Anım mərasimində şəhidin ailə üzvləri, rayon icra hakimiyyətinin məsul işçiləri, Qarabağ müharibəsi qaziləri, şəhər 1 saylı məktəbin müəllim və şagirdləri iştirak edib. Anım mərasimində şəhidlərimizin xatirəsi 1 dəqiqəlik sükutla yad edilib. Sonra Azərbaycan dövlət himni səsləndirilib. Anım mərasimində çıxış edən natiqlər Nihad Abdullayevin qısa və maraqlı həyat yolundan danışıblar. Qeyd edilib ki, Nihad Abdullayev 2002 yil aprelin 13-də Aksufa rayonunda anadan olub. 2008-2019-cu illərdə bir saylı Aksufa rayon tam orta məktəbində təhsil alıb. Nihad Abdullayev 2020-ci ildən Azərbaycan Silahlı Qüvvələrinin sıralarında müddətli həqiqi hərbi xidmətdə idi. Silahlı qüvvələrin əskəri olan Nihad Abdullayev 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan Vətən müharibəsi zamanı Füzuli və Xocavəndin azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Nihad Abdullayev noyabrın 9-unda Xocavənd rayonu ərazisində gedən döyüşlər zamanı şəhid olub. Şəhidimiz Axstafa şəhər Şəhidlər xiyabanında dəfn olunub. Şəhid sinif yoldaşım Nihat Abdullayevin xatirəsinə oxuduğumuz məktəbdə 11 il bir yerdə oxuduğumuz məktəbdə onun adı tədbir keçirdik. Tədbirdə iştirak edən hər kəsə, rayon iqtisadiyyatına, məktəbimizin kollektivinə və Mədət müəllimə çox sağ olsun. İcrar nümayəndəliyi, rayon təhsil şöbəsi bu gün tədbirdə. Tədbirimiz yüksək səviyyədə keçdi. Təşəkkür edirəm gələn qonaqlara. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yetirdiyi üçün Azərbaycan prezidenti İlham Əliyevin sərəncamına əsasən Nihad Abdullayev ölümündən sonra vətən uğrunda və Xocavəndin azad olunmasına görə medallarla təltif edilib. Rəhmiyə Hüseynova, Kamran Əskiparalı, Rüfət Tağıyev Dünya TV